Bugündən Şuşa şəhərinə turizm məqsədli səfərlərə başlanılıb. Belə səfərlər işğaldan azad ərazilərə ilk dəfədir təşkil edilir. Artıq turistlər Şuşadadılar. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Rauf Məmmədov turist səfərləri barədə ətraflı məlumat verəcək. Bir daha salam, Rauf, eşidirik səni. Salam Kazım, hər vaxtınız xeyir olsun. Sizi Şuşadan, Şuşa qalasının qarşısından salamlayırıq. Burada bugün Şuşa şəhəri öz ilk turistlərini qəbul edir. Yerli turistlər bura işğal dövründən sonra ümumiyyətlə bu şəhərə ilk turistlərdir ki, bu şəhərə gəlirlər. Elə görüntülərdən də görmək mümkündür ki, onlar burada hazırda Şuşa qalasının qarşısında şəkil çəkdirirlər. Ümumiyyətlə, məlumat üçün qeyd edim ki, onlar bura 2 günlük turistik səfər ediblər. Həmin bu 2 gün ərzində onlar Şuşa şəhərində Cıdır düzünü, Molla Pənah Vaqifin muzey məqbərə kompleksini, indi bu dəqiqə görüntülərdə gördüyünüz kimi Şuşa qalasını ziyarət edirlər. Ümumiyyətlə, onların təəssüratlarını istərdiyi elə onların özlərindən eşidək. Salam, hər vaxtınız xeyir olsun. Özünüzü təqdim edin, zəhmət olmasa. Xeyir, mən Əzizov Ülvi. Bugün Şuşaya ilk turistik səfərdir ki, baş verir. Biz bu ilk turistik səfərin iştirakçılarından biriyik. Burada olmaq bizi çox sevindirir. Həqiqətən bunlar gözəl bir təəssüratlar bağışlayır bizə. Biz bura gələrkən meşələrdən içindən keçirdik, bura gələn zəfər yolundan keçirdik. Zəfər yolundan keçərkən biz orada olan dağıntıları gördük və dağıntılarda İnsanın beynində elə səslər canlanırdı ki, müharibənin bütün səsləri beynimdə idi və sanki mən müharibə vaxtı burada olmuşam. Bunlar bizim üçün çox belə ifadə eləyə bilməyəcəyimiz duyğulardı, amma o qədər də doğma duyğulardı ki, insan duyğulanır, yəni bunları yaşayanda insana həqiqətən böyük fəxir, qürur hissi yaşayan insanın içində. Biz şəhidlərimizin qarşısında bugün başımız aşağıdır və amma bir o qədər də burada başımız dikdir ki, artıq 30 ildən artıq işğaldan azad olunmuş torpaqlara qayıtdıq. 30 il öncə buralar bizim idi, amma 30 il öncə bura işğal altına salındı. Buraya gəlmək bizim üçün, necə deyim, həqiqətən ifadə etmək çox çətindir. Amma bu vətənpərvərlik hissi burada həqiqətən hiss olunur. Biz çox burada sevincliyik hal-hazırda, çox da əladır. Çox təşəkkür edirik. Təşəkkür edirik bizə də məlumat üçün. Uğurlar sizə. Bəli, elə müsahibimdə qeyd etdiyi kimi burada olmaq ayrı bir qürur hissi bəxş edir onlara. Çünki 30 il işğaldan sonra bura onlar üçün ilk dəfədir ki, onlar bura səfər edirlər. Elə müsahibimizin az öncə qeyd etdiyi kimi biz bu sevincli anı öz şəhid olan və şəhidlərimizə və qazilərimizə borcluyuq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə isə can sağlığı versin və ümumiyyədə məlumat üçün qeyd edim ki, burada həmin bu 2 günlük tur çərçivəsində 40 yerli turist bu şəhərə səfər edib. Hələlik çatdıracağımız son məlumatlar bunlar idi. Qarşıdakı xəbər buraxılışlarımızda sizə bu turistik səfərdən daha ətraflı və son məlumatları çatdırmağa çalışacaq. Çox sağ ol, Rauf, ətraflı məlumata görə.